ölkəmizdə necədir? Xəstələrimizin aşkarlanmasında xeyli lənglik müşahidə olunur. Bölgələrdə maariflənmə işinin aparılmaması, xəstələrə nəzarət edəcək mütəxəssis həkimlərin ələlxüsusda mərkəzin olmaması səbəbindən kistoz fibrozlu xəstələr xeyli çətinliklərlə üzləşirlər. Kistoz fibroz skrininqə daxil olub. Burada təbii ki, bizim kistik fibroz xəstələrinə yardım İctimai Birliyində xeyli tələblər olmuşdur. Tər testi hazırda aparılmır, 4 il ərzində aparılmışdır, amma hazırda tər testimiz yoxdur. Dərman təminatında demək, məsafələr yaranır və bəzi dərman preparatlarının hələ də təmin olunmaması, ələlxüsusda vitamin mineral kompleksinin, sonra tənəffüs cihazları vardır, alətləri vardır, onların olmaması, həmçinin enteral qidaların olmaması, bunlarla təminat hələ ki yoxdur. Bunların olmaması, bəzi analizlərin dövlət tibb müəssisələrində olmaması, bunlar çətinliklərimizdir. Kistoz fibrozunun artımının qarşısı alına bilərmi? Amillər hansılardır? Maariflənmə, ixtisaslı mütəxəssislərin cəlb olunması, diaqnostik üsulların əlçatanlığı, perinatal dövrdə diaqnostika, süni mayalanma, ən əsas vurğulanmalı məsələ məncə budur. Süni mayalanmanın əlçatan olması, kistoz fibroz mərkəzlərinin sayının artırılması, bunlar vacib amillərdir, olması gərəkənlərdir. Bunlar olsa, kistoz fibrozun artımının qarşısı məncə alına bilər. Kistoz fibroz çünki multidisiplinar bir xəstəlikdir və multidisiplinar yanaşmanı da tələb edir. Bu qədər nailiyyətlərimiz varkən, amma biz yenə də ürək dağlayan bəzi hadisələri yaşayırıq, kistoz fibroz ailələri olaraq. Daha uşaqlığını yaşaya bilmədən, bir udum rahat nəfəs almaq uğrunda mübarizə aparan, ovuc dərmanlara məhkum olmaqdır kistoz fibrozunun həyatı. Bu şəkillərdə gördüklərimiz 2024-cü ildə 3 aylıq Cahidimizdir, 11 aylıq Həcər balığımızdır, 10 ildən sonra süni mayalanma ilə dünyaya gəlmiş ailənin tək övladıdır. Və 21 yaşlı Ayxandır. Bu uşaqlarımızı, bu balalarımızı biz bitirdik. Çox təəssüf ki, biz onları itirdik və mənim də bir kistoz fibrozlu valideyn olaraq bunları demək çox ağırdır mənim üçün. Çünki onlar birbaşa mən onların mənəvi anası sayıram özümü.